abunə olun. Yasamal rayonunda 2 avtomobilin iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. Oxaz xəbər verir ki, qəza Ziya Bünyadov prospektində qeydə alınıb. Belə ki, prospektdə hərəkətdə olan Mercedes Vito markalı nəqliyyat vasitəsi anidən dayanıb. Arxadan yüksək sürətlə gələn Seat Toledo markalı minik avtomobili Mercedesə çırpılıb. Hadisə zamanı avtomobillərə ciddi ziyan dəyib. Əraziyə Yasamal rayonu üzrə dövlət yol polisi əməkdaşları cəlb edilib. Hadisənin təfərrüatı araşdırılır.